Buyurun. Siz ne? Say sistemlerini inşallah keçme istedim. Deməli, say sistemleri mövzusuna başlayaq. Sonra sizin qalan nəsihətləriniz varsa onlara bakarız. Çünkü bir mövzu, təzə mövzu keçək. Deməli, say sistemi deyəndə nədən, yəni nə nəzərdə tutulur? Oradan başlayaq. Say sistemi rəqəm adlanan şərti işarələr vasitəsilə ədədlərin yazılması, oxunması, onlar üzərində hesab qaydalarını öyrənən bir bölmədir. Yəni, biz istifadə edirik hal-hazırda onluq say sistemindən və ona görə bizim simvollarımız onluq say sisteminin rəqəmləri olur. Ama məsələn, Rumlar Rum say sisteminden, yani Romalılar Rum say sisteminden istifadə edirdiler. Onların da rəqəmləri Rum rəqəmləriydi və s. Yani hərə özünə görə xüsusi şərti işarələrdən istifadə edib ədədləri yazırdı. İndi biz say sistemlerini keçəndə say sistemlerini böləcəyik iki yerə. Mövqeyli say sistemleri və mövqeysiz say sistemleri. Say sistemleri, mövqeli say sistemleri, mövqeysiz say sistemleri. Mövqeli say sistemlerine ait dinle. Bizim işlettiğimiz günleri yata işlettiğimiz onluq say sistemi, sekizli say sistemi vesaire. Mövqeysiz say sistemlerinin ise en bariz numune Rum rəqəmləridir. İdi, mövqeli say sistemi ile mövqeysiz say sisteminin fərqi nədədir? Ona baxaq. Yəni, niyə birinə mövqeli say sistemi, digərinə mövqeysiz say sistemi deyirlər? Buna baxaq. Baxın, biz mövqeli say sistemi ilə mövqeysiz say sisteminin fərqi ondadır ki, mövqeli say sisteminde hər bir rəqəm durduğu mövqeydən asılı olaraq özünə məxsus qiymət alır, yəni yerə görə qiymət alır. Mövqeysiz say sisteminde isə hər rəqəmin öz qiyməti var və yerindən asılı olmayaraq eyni qiymətlər alır. Məsələn, yazıram 111. Burada da yazıram 1, 1, 1. Baxın, bu bizde 1 üstə gəlinsin 1, üstə gəlinsin 1 deməkdir. Yəni neçə? 3. Ama bu bizde nə deməkdir? 100 üstə gəlinsin 10, üstə gəlinsin 1. İndi diqqətlə baxsaq, mövqeyli say sistemlerinde her bir rəqəmin mövqeyi var. Biz bu mövqeylərə mərtəbələr deyirik də, ədədin mərtəbələri, düzdürmü? Təklik, onluq, yüzlük və s. Deməli, burada indi məsələn, birinci yerdə duran bir, ikinci yerdə duran birdən fərqlidir. Rəqəm olaraq eyni rəqəmdir, amma ifadə elədikləri qiymətləri fərqlidir. Ona görə buna deyirik mövqeyli say sistemi, buna da deyirik mövqeysiz say sistemləri. Çünki burada birlərin heç bir əhəmiyyəti yoxdur. Bir də mövqeysiz say sistemlərinin ən böyük çatışmazlığı həmin say sistemlərində sıfırın olmamasıdır. Məsəl üçün, biz mövqeyli say sistemlərində sıfır anlayışından danışırıq. Ama mövqeysiz say sistemlerinde sıfır olmuş. Yani sıfırımız yoktu. Yani Rum say sisteminde sıfır var mı? Bilirik yok. Rum say sisteminde istifade olunan rəqəmlər bunlardır. 1, 5, 10, 50, 100, 500 ve 1000. Bunlar oldu bizde mövqeysiz say sisteminin rəqəmləri. Bu rəqəmlərdən 5, 50 və 500-ü hər ədəddə bir dəfədən artıq istifadə etmək olmaz. Məsəl üçün, DD yazmaq olmaz. Amma məsəl üçün, MM yaza bilərəm. Bu, minusda gələk 1000, 2000 deməkdir. Aydındır? Məsələn, bir də burada Rum say sistemində belə bir qayda var. Əgər birinci gələn rəqəm böyük, ikinci gələn rəqəm kiçik olursa, onları sadəcə topluyuruq. Məsələn, LX.
Ne olacak bu? Ha. 50 işte yenisin 10. Yani 60. Yine gelin bir de başka bir yazar. Böyle bir şey yazar. X el yazar. X el yazanda eğer birinci kişi ikinci büyük gelirse büyükten küçüğü çıkarır. Yani 50 çıkar 10 olacak. Eliyede bu da demeli mövgeli say sisteminin mövgesiz say sisteminin farkını bildik ve mövgesiz say sisteminin esas hususiyetlerini de müəyyən elədik. İndi biz davam edək nəylə? Demək keçək mövqeli say sistemlərindən. Mövqeli say sistemlərindən mövqeli say sistemləri sonsuz saydadır. Mövqeli say sistemlərində say sisteminin əsası həmin say sistemindəki rəqəmlərin sayı ilə ifadə olunur. Və kompüterlərdə istifadə olunan 4 əsas say sistemi var. Bunlar birincisi ikilik say sistemidir. İkilik say sisteminde 2 dənə rəqəm var. Bu 0 və 1'dir. Sonra 8'lik say sistemi. 8'lik say sisteminde 0'dan 7'ye 7'ye kadar 8 tane rəqəm var. Sonra 10'luk say sistemi. 0'dan 9'a 10'luğa kadar. kadar rəqəmlerimiz var. Ve bir de 16'lık say sistemi. 16'lık say sisteminde ise 0'dan 9'a 15'e kadar bildiğimiz 15. rəqəmlerden istifadə edirik. Ve onu ifade edirik A ile. Bu 10 A, A 10. B'ni ifade 11'i ifade edirik B ile. 12'ni ifade edirik S ile. 13'ü ifade edirik D ile. 14'ü ifade edirik Y ile. 15'i de ifade edirik F ile. Aydın mı? Yani 11 bir tane rəqəmdir. Onun onluq say sisteminde bizim bildiğimiz mənada qiyməti 11'dir. Ama 16'lık say sisteminde o bir tane rəqəmdir ve B demektir. Aydındı mı? Gelmez. İndi biz gəlirik diğer əsasdan da say sistemleri. Məsələn, 7'li say sistemini de düzəldə bilərik. 5'li say sistemini de düzəldə bilərik. Nə bilim, 3'lü say sistemini de düzəldə bilərik. Və bu qaydada olacaq, yəni işləyiş qaydası bu qaydada olacaq. İndi tətbiq qaydası bu qaydada olacaq. Burada bilmirəm, diqqət elədinizsə yoxsa yox. Say sistemindeki en büyük rəqəm say sistemin esasından həmişə bir vahid küçük oldu. Bak, ikili say sisteminde en büyük rəqəm 1'di. 8'li say sisteminde en büyük rəqəm 7'di. 10'luk say sisteminde en büyük rəqəm 9'du. 16'lık say sisteminde de F'di. Onun da kıymeti 15'di. İndi mesela ben desem ki 16'lık say sisteminde en büyük rəqəm ne eder? Ne olacak bu? F. Çünkü en büyük rəqəmimiz F'di. Ya da 8'li say sisteminde en büyük rəqəm ne eder? Ne olacak? 7. 8'lik. Yetmiş. Adeten indekse say sistemin esasını yazırlar ve bu həmin say sisteminin esasını gösterir. Sonra gelirik say sistemlerinde müqayisə. Müqayisə. Deməli, biz say sistemlerinde müqayisəni yerine getirirken neye dikkat edirik? Deməli, eğer say sisteminin esası eynidirsə, o zaman mesela bir tane bir şey yazıram. F ile onu müqayisə edelim. Sizce F büyüktü yoksa 10 büyüktü? He uşaqlar. Müellim F. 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 Bəzimiz dediği F, bəzimiz dediği 10. Niye F, niye 10? Çünkü müellim F'in kabağına bir sıfır yazılacak. Ona göre 10 böyle olur. Bak, biz
Mesela sade bir bu 16'lı sayı sistemindedir, bu da 16'lı sayı sistemindedir. İyi gelin böyle bir şey yazalım. 99 büyüktü yoksa 100 büyüktü? Yes. Niye? Yani 3 rəqəmli ədəddir. 99 2 rəqəmli Bəli. Ədədləri müqayisə edərkən rəqəmlərin sayını bərabər eləmək üçün onun əvvəlində sıfır artıra bilərəm. Və bu ədədin qiymətini nə eləməz? Dəyişməz. Doğrudur mu? Deməli, eyni qaydanı mən müxtəlif say sistemlərində, 16'lıq say sistemində de eləyə bilərəm, başqa say sistemlərində de eləyə bilərəm və bu müqayisəyə görə birinci rəqəmlərinə baxdım. Bunda sıfırdır, bunda birdir. Onda bu, bundan nədir? Böyükdür. İndi eyni qaydanı buna tətbiq eləsəm, burada iki dənə rəqəm var, burada neçə dənə rəqəm var? Bir dənə. Bunun əvvəlinə sıfır artırsam, 10 F'dən nə olmuş olacaq? Böyük olmuş Böyle. olacaq. Başa düşüldü. Ben yine bir şey soruşum. Orada FF yazdı bize. O sen tam başa düşmedi. Bu iki rəqəmli ədəddir. Mesela diyelim ki 16'lık say sisteminde iki rəqəmli en büyük ədədi yaz. Aha bildim. Anlaşıldı mı? Ben. Aha. İndi müqayisəni bildik. Müqayisə eləməyin qaydası. İkili say sistemini də elədi. Məsəl üçün 1, 0, 0, 1. Sonra 1, 1, 1. İndi hansı böyükdür? Təbii ki, bu böyükdür. Çünki burada 4 rəqəm var, burada 3 rəqəm var. Amma məsələn 1, 0, 1, 1, 1, 1, 0, 0. İndi hansı böyükdür? Birinci rəqəmlərinə baxıram. Eynidir. İkinci rəqəm bunda sıfırdır, bunda birdir. Deməli aşağıdakı daha büyük. Tam başa düşüldü. Ben. Uşaqlar kiminsə başa düşmədiyi nəsə var mı? Qaranlıq qalan, aydın olmayan. Hayır. Sonra gəlirik nəyə? Ədədlərin təkliyi və cütlüyü. Ədədlərin təkliyi ve cütlüyü. İndi çatdırmırsınızsa bu videonu olsa size yollayacağım da. Videoya bakanda qeydlər götürərsiniz. Çünkü öyle şeyler var ki onlar nəzəriyyədə yoktu. Tapa bilməyəcəksiniz. İndi uşaqlar. Bunun için ədədin tək yaxud cüt olduğunu bilmek için əvvəlcə ədədin say sisteminin əsasına bakmak lazımdır. Yəni hansı say sisteminde verilib ədəd? Eğer say sisteminin əsası cütdürsə, say sisteminin əsası cütdürsə, onda onun son rəqəminə baxırıq. Əgər ədədin son rəqəmi cütdürsə, ədəd cüt, təkdirsə, ədəd tək olur. Məsələn, 46 8-likdə. Bu cüt ədəddir, tək ədəd. Baxıram sonuncu rəqəminə, 6-dır. Deməli bu necə ədəddir? Cüt. Ya da məsələn, 41 6-lıq say sistemində tək ədəddir, cüt ədəd. Axırıncı rəqəmi nədir? 1. Deməli bu necə ədəddir? Tək ədəddir. Başa düşüldü? Ya da məsəl üçün 32 dörtlük say sistemində cütdü təkdir. Sonuncu rəqəminə baxıram. Neçədir? 2. Deməli cütdü. Başa düşüldü? Var. Ham bu eğer say sisteminin əsası cütdüsə, yəni 8, 6, 2, 4, nə bilim 10, 12, 16, 18, 22 fərqi yoxdur. Neçə verirsə versin. Eğer say sisteminin əsası təkdirsə, bu qayda orada yaramır. Məsəl üçün 40 1 7'likte. Bu ədəd təkdir mi, cütdür mü? Elə sonuncu rəqəmi 1'dir deyə bilmərəm. Ya da 31 5'likte. Təkdir mi, cütdür mü iddia eləyə bilmərəm. Çünki say sisteminin əsası nədir? Təkdir burada. Əgər say sisteminin əsası tək olarsa, o zaman biz belə bir qaydaya baxacağıq. Ədədin rəqəmləri cəmini tapırıq. Əgər ədədin rəqəmləri cəmi təkdirsə, ədəd tək, cütdürsə, ədəd cüt olur. Məsələn, 4-ün üstünə 1 gəldi. Neçədədir? 5. 5. 5 necə ədəddir? Tək. Deməli, 41 də 7-lik say sistemində necə ədəddir? Təkdir. Tek. 31. Rəqəmlər cəmi neçə eləyir? 4. Dört. 4 necə ədəddir? Cüt. Dört. Deməli, 31 də 5-lik say sistemində necə ədəddir? Cüt. Dört. Bu oldu tək, bu oldu cüt. Məsələn, Ondan bəli.
Cüt esaslı olan da son rəqəminə görə təyin edirik. Tək esaslı da ədəd rəqəmlərin cəminə görə. Bəli, eynən elə. Məsələn, 12 üçlü sayı sistemində. Tək ədəddir, cüt ədəd. Hə, uşaqlar? Səsimiz gəlsin. Yox səs. 12 Nədir Əlim qaldı? tək ədəddir. Təkdir. Hı. Tək əsaslı. Aha. Məsələn, bir də yazıram məsələn. 42 7'likte. Tek ədəddir, cüt ədəd. Cüt. Cüt. Rəqəmləri cəmi 6 elədi çünki. Tam başa düşüldü millət? Ben. Sonra. Ben. Hesap əmrləri. Müxtəlif say sistemlərində hesap əmrləri. Baxın. Əgər say sistemlərinin əsasları müxtəlifdirsə, onları eyni say sisteminə gətirmək lazımdır. Bu qaydaya hələ baxacağıq. Baxmamışıq. Yox, əgər say sisteminin əsası eynidirsə, o zaman indi deyəcəyim qaydadan istifadə edirik. Məsələn, 23 8'likte. Üstə gəlinsin. 76 8'likte. Deyirəm ki, bunun cəmini tapın. Cəmi tapmaq üçün nə edirik? Əvvəlcə 6 ilə 3'ü topluyuram. Neçə eləyir? 9. Bunda çox diqqətli olun uşaqlar. Əslində çox da mürəkkəb bir şey deyil, amma qaydasını bir dəfə tutsaq gedəcək. 6'nın üstünə 3 gəldi. Neçələdir? 9. 9'u bölürəm hansı say sistemində hesab aparılır? 8'lik say 8. sistemində. Böləcəm 8'e. 1 qalıq neçə elədi? 1. 1. Bax qalığı buraya yazacağım. Qisməti yadımda saxlayacağım. Əslində onluq say sistemində də elə olmur. Məsələn bax 19 üstə gəlinsin 95. Necə eləyirik burada? 9'un üstünə 5 gəlirik. 14, 4'ü yazırıq, 1'i yadda saxlayırıq. Əslində bu 14'ün 10'a bölünməsindən alınan qalıq deyil. Ben. Deməli, bütün say sistemlərində bu qayda ödənir də, elə deyil. Ben. İndi 1 qalıq 1. 2'nin üstünə 7 gəldim. 9, 1 də yadda qalmış. Neçə oldu? 10. 10'u 8'ə böldüm. 1 qalıq neçə elədi? 2. 2'ni bura yazıram, 1'i də bura yazıram. Hansı say sistemində oldu bu? 8'likte. Tam başa düşdük. Müəllim, o axırıncı bir yaddır Z. O yadda saxladığımız bir deyən. Bəli, yadda saxladığımız. Normalde elə olmur ki. Bəli. Onluq say sistemində de olur da yadda saxladığımızı qabağa yazırıq. İndi gəlin 16'lıqda da bir tane toplam əməli yerine yetirək. Məsələn, A 8 F üstə gəlinsin B S Y. Hamısı 16'lıqda. F 15 idi. Y da 14. 15'in üstüne 14 gələndə neçə eləyir? 29. Hansı say sistemində de əməl? 16'lıq say sisteminde. Onda bunu bölürəm 16'ya. 29'u 16'ya bölsəm eləyir bir dəfə. Qalıq neçə qaldı? 13. 13 da nə idi bizdə? D deyildi. D-ni yazırıq bura. Biri yadda saxlayırıq. 8'in üstüne S geldik. 12. 8'in üstüne 12 gələndə 20. Bir de yadda 21. 21'i bölürəm 16'ya. 1, 5, 1 qalıq 5. 5. Aha. İndi 5'i yazıram bura. Biri yadımda saxlayıram. A'nın üstüne B gələndə
Onun üstüne 11 gelende 21, bir de yatağa 22. 22, Böldüm 16'ya 1, kalı 6. 6. 6'ını buraya yazıram, 1'i de buraya yazıram. 16'lı sayı istedim. Tam başa düşürdün millet. Ben. Sen de Evet. iki. Demeli, bu oldu bizde toplama emeli. İni gerek biz. Bir de bunun vurması var. Toplayabiliriz. Demeli burada bilerek, öyle mi? İni gelin vurmasını yazalım. Vurma da yeni kayda inandı. Mesela hansı sayı sistemiyle yazar? 9'lukta yazar. Dokuzlukta yazar mesela. Yazıram tutak ki 76 vurulsun. 48. Her ikisi hansı sayı sistemindedir? 9'luk sayı sistemi. İndi şuralar bak. 6'nı vururam 8'e neçe edir? 48. 48. 48'i böldüm 9'a. Neçe level düşür? 5, 5. kalı 3. 3. 3'ü yazıram bura, 5'i yadımda saklıyorum. 8'i 7'ye vuran da neçe edir? 56. Üstüne de 5 geldim. 61. 61. Böldüm 9'a. Neçe level düşür? 6 defa. 6 defa. 6 defa. 54. Kalıp neçe oldu? 7. Ben. 7'ni yazıram bura. 6'nı yadda saklıyorum. Sonra geçirem aşağıdakine. 6'da yadda sakladığım geldim bura. Evvela. Sonra 4'ü vurdum 6'ya. Neçe edeyim? 24. 24. Böldüm 9'a. 2. Kalıp neçe edeyim? 6. 6. 6'nı yazdım bura. 2'ni yadda sakladım. Sonra 4'ü 7'ye vurdum. 28, 2 de yatta 30. 30. Böldüm 9'a. Elədi 3. Kalı 3. 3. 3. 3'ü buraya yazdım. 3'ü de buraya yazdım. İndi topluyor da bunlar. Elə değil. 3 düşür aşağı. 7'nin üstüne 6 geldi. Neçə elədi? 13. 13. Böldüm 9'a. 1 kalı 4. Doğrudur mu? 4'ü Evet. yazdım. 1'i yatta sakladım. 6'nın üstüne 3. 9. 1 de yatta 10. Böldüm 9'a. 1 kalı 1. 1'i yazdım bura. 1'i de yatta saklamışım. 3. 1 de yatta sakladığım neçe oldu? 9'luk sayı sistemi. Benim Tamam. toplayan her defa ondan böyük alınsa ona böleceği de. Bəli, bəli. Galiba. Aha. İndi gəlik 16'lık sayı sisteminde. Bir tane de 16'lık sayı sisteminde bura. Ya ihtiyacı yoktu. Ehtiyacı Evet. Var mı yoktu yoksa? Başa düştüm ben. O zaman gelin çıkma da eləyək də bir dəfə. Olar. Gəlin belə eləyək. Çıxma. İndi yazıram. 5. Gəlin hansı sayı sistemində çıxar? 9'luqda çıxar ilə. Olar mən. Altı, sekiz, dört, bir. Çıkıram bunları. Dokuzlu sayı sisteminde. Bak, birden altı çıkma olmuş.
Normalde ne yedik? Bir onluk verirdik buraya. Öyle değil. dokuzluk vereceğim. Ha, indi burada bir tane dokuzluk vereceğim sadece. Farkı ondan. Dokuzun üstüne bir yani çeledi. On. Ondan altısına çıktım. Dört. Dört. Burada neçe kaldı? İki. Evet. İkiden sekiz çıkma olmuş. Evet. Düzdü mü? Dokuz. Iki, onda buradan yine bir tane verdim buna. Dokuz. Dokuz. Dokuzdan bu defa çıkaram. Dokuzunu verdim. Ola da 11. 11'den 8'in çıkan daha. İledi neçe? Aha. Burada neçe kaldı? 1. Bir. 1'den 4 çıkma olmuyor. Onda bir tane dokuzluk buna verdim. Oldu. 10 oldu. 10. 4 10'dan 4'ün çıkanı neçelerdi? 6. çıktı. Burada neçe 4 kaldı? 4. kaldı. 4'ten de 1'in çıksa? 3. Tam başa çıkıyor mu çıkmam elde? Ben. Başka birini de eleyek. Mesela 16'lıkta çıkart. Ha? Olarmen. A 2 5 9 mesela için çıksın. Bura F yazar. Bura 6 yazar. Böyle olanı yazarım ki. Bura 7 yazar. Burada 3. Bak 9'dan 15 çıkmak olmuş. Demek buradan bir tane vermeliyim buna. 16. 16. Çünkü 16'lık sayı sisteminde de çıkmam elimiz. 25 oldu. 15 tane de 25'ten 15'e arda çıksam kalır 10. 10 denedi bizde. alırdım. A. Ha. Sonra burada kaldı 4. 4'ten 6 çıkma olmuyor. Demek bir tane de 16'lık bura vermeliyim. Oldu neçe? 20. 20'den 26 çıkmıyor. 6'dan çıksam 14. Yırtalım. 14 denedi bizde. 7. Evet. Burada kaldı 1. 1'den 7 çıkabilmirim. Demek buradan da bir tane vermeliyim. 16'lık vermeliyim bura. Düzdü. Ben 17. 7'sini çıkan da neçe eləyir? 10. 10 denedi bizde. 6. Burada kaldı 9. 9'dan da 3'ün çıkan da neçe elədi? 6. 16'lı sayı sistemi. Aydın mı? Demeli bura kadar bu hesap emelleri toplama, çıkma, vurma. Bunlara baktık ve bunların hesap kaydalarını bildik. Eli hesap edelim. Şimdi gelen sefer seyredecek. Bakacağız göre ne derecede bunlar aydın olup ama şimdi bize bir dakikadan sonra program atacak bayrağı. Yeniden koşularız. Devam hissesine de bakarak, çevirmelere bakarak. Bir sayı sisteminden başka sayı sistemine ve ikisine geçit. Yani onluktan diğerlerine, diğerlerinden onluk sayı sistemine geçit. Ben sayı sistemleri bölmesini bu günleri istiyorum ki tam bitireyim izahını. Hamısını geçeyim. Ve növbəti dərs yalnız testə sərf edəyərik də artıq testlərə baxarıq. Həm bu bölmədə nə səhvlərimiz qalıbsa baxarıq, həm də say sistemlərindən nə verəcəmsə onun səhvlərinə baxarıq. Tamam Ben. Müəllim, sizin o bize qayda gönderdiğimiz kitap var ya. Aha. O satışta var almağa. Yox, o mən elə bil ki uşaqlar üçün hazırlamışam sadəcə olaraq. Dostu kitab kimi çıxarmadım da, bildin necə? Ben. Testi çıxartdım amma nəzəriyyəni çıxarmadım. TGDK kitap çıxartdı deyə fikirləşdim ki artıq var da TGDK-nın kitabı. Mən niyə çıxardım ki? Amma TGDK-da çıxartdığı kitab o qədər keyfiyyətli olmadı, yəni gözlədiyim qədər keyfiyyətli deyil. TGDK'nı ben almıştım. Biraz çetin bir de yazılı. Yani taze başlayanlar için Mən çetin yazdığımı olur. başa düşmək olur. Ben rahat başa düşürüm. Hə, lap yaxşı. Onda yine bu dakika yeniden link atıram koşulak. Aha. İndi demeli
Biz say sistemlerinde keşif kaydalarını öğrenecek. Bir say sisteminden başka say sistemine ve başka say sisteminden de onluk say sistemine keşif kaydalarını öğrenecek. Birinci onluktan diğerlerine keşif kaydasını öğrenecek. Onluk say sisteminden diğer say sistemlerine keçid kaydası. İndi bunun için tutaq ki, ədəd verilib ve tamıyla bir yerde yazar. Məsəl üçün, 36 tam onda 8 onluk say sisteminde. Ve bize deyir ki, bu ədədi hansı say sistemine çevirsə yaxşıdır? 8 ile çevirək. Böyle. 8 ile çeviririk. Bak, ədədin tam hissəsi üçün, 36 üçün, həmişə bu qayda ödənir. 36-nı bölürəm 8-ə, axtardığım say sisteminin əsasına. Səkkizə böldüm. Neçə dəfə düşdü? 4 dəfə. 4-ü 8-ə vurdum. Neçə elədi? 32. Bu da oldu 4. Ve daha sonra bu ədədi axırdan əvvələ doğru düzürəm. 4. İndi sizin bəxtinizdə nə oldu ki? Bu tam hissəsi oldu. 4-4 alındı. İndi məsəl üçün 2-liyə çevirsəydim 2-yə bölə-bölə getməliydim. Məsələn bax. Gəlin 8-liyə çevirək, sonra 2-liyə də çevirərik. Bax, kəsr hissəsi üçün isə. Bunun kəsr hissəsi neçədir? 0 tam onda 8. Tamam, geç. Bunu vururam 8-ə. Neçə eləyir? Alt 6 tam anladım. onda 4. Tam hissəsini götürürük. Yazırıq bura virgülden sonra. Kəsr hissəsini yazırıq yenə bura. 0 tam onda 4. Bir 0 tam onda 4'ü vururam 8'e. Eləyir 3 tam onda 2. Aydın mı? 3'ü yazıram bura. 0 tam onda 2'ni yazıram aşağı. Bunu vururam yine 8'e. Eləyir 1 tam onda 6. Aydın mı? 1'i saxlayıram yerində. 0 tam onda 6'ını yazıram bura. Yine 8'e vuracağım. Ve bu qayda ilə bu proses devam edəcək. Adətən belə proseslərin sonu dövrlə bitir. Yəni dövrü bir proses alır. Təkrarlanma olur müəyyən bir addımdan sonra. Amma misallarda sizə belə bir şey verəcəklər. Məsəl üçün deyəcək ki, 8'lik say sisteminə çevir bu ədədi. 10 üst, 8 üstü mənfi 3 dəqiqliklə. Yəni virgülden sonra 3 rəqəm saxlamaq şərtiylə. Aydındır necə? İndi həmişə belə kəsrlə verməyəcəyik ədədləri. Adətən tamla verəcəyik. Onu da bölməklə tapacağıq. Amma onlar da mən ikisini birden yazdım ki, qoy həm tamla olsa, kəsrlə olsa, həm də təkcə tam ədəd olsa onu çevirə bilək. Yəni qaydasını necə olduğunu bilək. Məsələn, indi yazıram bu ədədi. Tap ki 36 tam onda 8 ədədini onluqdan çevirəcəm indi ikiliyə. Müəllim, bəs orada dövr alınanda nə edəcəyik? Dövrü saxlayıb qalanı atırıq da. İndi bax, bilirsiniz necə? Məsəl üçün bax, kompüterdə olur. Məsəl üçün 2 tam 3, 3, 3, 3, 3 nöqtələrdə belə, hə? Burada bir dənə 4 yazır, dayanır kompüterdə. Kalkulyatorda 4 yazır, dayanır. Ondan öncə getmir. Ben. Bu da ona bənzəyir. İndi 36'nı bölürəm 2'ye. Neçə dəfə düşdü? 18, 36. Qalıq kaldı 0. Yadda saxlayıram. 18'i bölürəm 2'ye. Neçə elədi? 9. 18, qalıq 0. 9'u bölürəm 2'ye. Eləyir 4, 8. Qalıq elədi 1. 4'ü bölürəm 2'ye. 2, 4. Qalıq oldu 0. Sonra 2'ni bölürəm 2'ye. 1, 2. Qalıq oldu 0. Bak, sonra da axırdan əvvələ doğru bu ədədi düzəcəm. 1 0 0 1 0 0 1, 0, 0, 1, 0, 0. Bu tam hissəsi. Kəsr hissəsi üçün necə olacaq? 0 tam onda 8'i vuracağım 2'ye. Neçə eləyir? 1 onda 6. Bir Tam tane hissəsi oldu neçədir? altı. 1.
Sonra 0 tam onda 6'ını vuracağım 2'ye. Çünkü bunun birini yazdık buraya. Ama kesre neçe kaldı? 0 onda 6 kaldı. Düzdü. 0 onda 6'ını 2'ye vurdum. Neçe elədi? 1 tam onda 2. Bir tam da iki. Tamını götürürüm, yazıram bura. Kesrini yadda saxlayıram. Sonra 0 tam onda 2. Vururam 2'ye. Neçe elədi? 0 onda 4. Tam hissəsi neçədir? 0. Kəsr hissəsi neçədir? 0 onda 4. Bu qaydanı yenə davam elətdiririk. İndi məsəl üçün misal verəndə deyəcək ki, 2 üstü mənfi 2 dəqiqlikdən. Deməli, vergüldən sonra 2 rəqəm saxla bəs. Aydındır. Ben. Ben. Millət hamı aydındır. Kiminsə başa Ben. düşmədiyi, qaranlıq qalan nəsə var mı? Hayır mı? İndi uşaqlar, ikiliyə keçmək üçün, indi digər say sistemlərinin hamısına keçid qaydası budur. Onluqdan başqa say sistemlərinə keçidin qaydası budur. İndi bir də xüsusi olaraq ancaq ikiliyə keçmək üçün bir dənə də qayda var. Məsələn, deyirəm ki, 375 ədədini onluqdan ikiliyə çevirin. Uşaqlar, bu ikiyə bölməklə eləmək olar. Yəni, həmişə olar. Bir de ikinci bir qayda var. 2'nin qüvvətlərini yazıram. 2 üstü 0 neçə eləyir? 1. 2 üstü 1 neçə eləyir? 2. 2 2 üstü 2 neçə eləyir? 4. Sonra 4 8. 16. 16 12 32. 64. 6 128. 256. 256 Daha növbətisini yazmıram. Niyə? Çünki 375'dir də bu. 512'dir. O 512 yazmağın mənası yoxdur. Çünki 512 375'in içində yoxdur. Sonra ne edirik? Bak, 375'in içinde 256 neçə dəfə yerleşir? Tapıram onu. 375 çıxıram 256'sını. Bir dəfə oldu mu bu? Bura 1 yazıram. Neçə dəfə düşür bura? 9, 1, 1. 119 oldu mu? 119'un içinde 128 yerleşmir. Yazıram onun yerine 0. Yani yerleşirse 1, yerleşmirse 0 yazacağım. Başa düşüldü. İli 64. 119'dan çıxıram 64. 64 bir dəfə yerləşir. Çıxdım. 5. 5. 55 oldu Beş. mu? 55'in içində 32 yerləşir bir dəfə. 32. Neçə dəfə düşür? 23. 23. 16 yerləşir 23'ün içində bir dəfə. Bir. Neçə dəfə düşdü? 9 dəfə. 8, 9. 7 dacı. Düzdür mü? Deməli 8 Evet. yerləşmir, 4 yerləşir, 2 yerləşir, 1 yerləşir ama düzdür. Ben. Çevirdi ikili say sistemine. Başa düşüyor bunu. Ben. Ben. Yani burada ikili say sisteminde adcıl yazarak da tersine yazmırıq. Yo, burada C artısı yazdım. Mesela bak, diyelim ki 513 adedini ikili say sisteminde göstersek həmin ədəddən iki dənə sıfır olacaq. Bayı yazıram. Eyni qayda ilə. 1, 2, 4, 8, 16, 32, 64, 128, 256, 512. Düzdür. Ben. İndi diqqətlə baxın. 512 içində 512 yerləşir bir dəfə. Bir. 512. 1. 256 yerleşmir birinin içinde. Düzdü 128 yerleşmir. 64 yerleşmir. 32 yerleşmir. 16 yerleşmir. 8 yerleşmir. 4 yerleşmir. 2 yerleşmir. Bir tane bir yerleşir. Demek ki adede çevirdim. Tam başa düştük. Ben. Kimse başa düşmeyen var mı? Hayır. İndi uşaqlar, bir de bunun tersi var. Elə bunun tersini de diyeceğim. Demeli, diğer say sistemlerinden onluk say sistemlerine keçid. Say sistemlerinde azacık bazı şeyler kalacak da onları növbəti derse diyelim yekunlaştıralım.
İndi başka sayı sistemlerinde ədəd veriləndə, tutaq ki, 273 səkkizlikdə. Deyirəm ki, bu ədədi onluq sayı sisteminə gətirək. 273 olabilir. Bax, səkkizlikdədir ədəd, onluğa çevirək. İndi onluqda olsaydı, səkkizliyə çevirmək üçün bölərdik. Amma indi tərsi üçün bir dənə qayda düşünməyimiz lazımdır. Baxın uşaqlar, normalda 273 onluqda olanda biz bunu mərtəbə toplananların cəmi şəklində yaza bilirik. Hə, Evet. millət? Bunu 2 vurulsun 10'un kvadratı. Üstə gəlinsin 7 vuraq 10 üstündə 1. Üstə gələ 3 vuraq 10 üstündə 0 şəklində yazmağımız olar. Mümkün de bu yazılış. 270, bu da 3. 70. İndi uşaqlar, eyni şeyi bunun için de eləmək olar. Bak buna, bu yazılışa deyirlər ədədin açıq yazılışı. Ve bu bütün say sistemlerinde doğrudur. Mesela 8'likte de doğrudur. Nece yazıram? Bak 0, 1, 2. Yazdık mı bunu? Nömrələdim. Axırdan əvvələ. Ve indi yazıram bak. 2 vurak 8'in kvadratı. Üstə gələk. 7 vurak 8'in üstünde 1. Üstə gələk. 3 vurak 8'in üstünde 0. Başa düşüldü bu. Vermek. İndi uşaqlar mən bu ədədi götürüp hesablayacağım ve aldığım cevap olacak onluq say sisteminde. 2'ni vururam 64 eli 128. 28 istemiyormuş. Üstte gelinsin 7'ni 8'e vururam 56. 56. 3'ü de 1'e 3. vuranda eləyir 3. 8 0 1 eləyir de 0 2 cəmiyyətlər 1'dir. İndi bak toplasam bunları neçə eləyəcək? 128 üstte gelək 56. Neçə elədi? 80, 183 üstüne de 184 daha doğrusu. 186. 184 üstüne de 3 gelende 187 eləyir. Onluq say sisteminde. Birini de yazaq mı? Məsəl üçün 16'lıqda yazaq. 1, 2, A. 16'lıqda. Bunu çeviririk neye? Onluq say sistemine. Yine eyni qayda ilə 0, 1, 2 nömrələdim. Aydın mı? Yazıram. 1 vurak 16'nın kvadratı üstte gelinsin. 2 vurak 16 üstü 1 üstte gelek. A vurulsun Olsun. 16 üstünde 0. Bay yadımıza saklayırız. A'nın yerine 10 yazıp sonra nömrelemek olmaz. Aydındır. Birinci nömreleme yaparız. Daha sonra yerine kıymetini yazacağız. 1'i vururam 16'nın kvadratına. Eliyor 256. Üstte gelinsin. 2'ni 16'ya vuran da eləyir 32. 10, A'mız 10 demektir. Onu da 16 üstü 0'a vuran da eləyir elə 10. Toplasaq 56, 32. 88. Üstünde de ne var? 88. 98. 298. Onluq say sisteminde. Tam başa düşüldü mü? Ben. Kiminsə başa düşmədiyi nəsə var mı? Aydın olmayan, qaranlıq qalan, başa düşülməyən. Ben. Əla, çox gözəl. Mən düşünürəm ki, hələlik bu qədər hissəsi bəs eləyər. Bilmirəm, yorğunsuz yoxsa yox. Yorğunluq var millət? Bilmirəm biz. Məncə bəs eləyər. İnşallah növbəti dərsdə qalan hissəsinə də baxarıq, problem deyil. Benim dersi gönderirsiniz de grupa şey vereklerde kaydan. Evet, göndereceğim. Qaydanı da göndereceğim. Testi de yollayacağım. Ne diyecektim? Videonu da yollayacağım inşallah Allah'ın izniyle. Gelen derse kadar kimin neyi kalıpsa birinci bölmeden. Birinci bölmeni bitirsin. Bu bölmeden de 250 tane test var. 100 tanesini işlemirik. 100 tanesini işleyirik nöbete derse kadar. Yaxşı? Ya, yaxşı bir testler var idi boyuna verdiğimiz. Aha. Orada biraz 330'dan sonrası biraz tatin geldi yemene.
Ona göre saxladım. Biraz hamısı birbirine oxşayırdı. Bir ikisini eləyək. Baxaq. Tamam, 334, 335 34. bir neçədən idi? Bundan 35'ten olar. 34, 35. Ben 34'te neye göre ediliyor onu bilmedim mi? 34'te ne değil? Şebekeyle ötürülmezden Ben. evvel budur. İnformasyayla kodlaştırılır ki informasyon hacmi 40% artır. Eğer informasyonun şebekeyle ötürülme sürati 5 MB bölünsün saniye olarsa İlkin hacmi 500 MB olan faylı bak 40% artır. Elə bil ki 100% deyim ne kadardır? 500'düsə 500. 140% ne kadar olacak? X. Bunları ixtisar eləyək 5. 140'ı da 5'e vursam 700 eləyir deyəsən. Ben. 700. Deməli mənim 700 MB informasyam var. Bir saniyede ne kadar ötürebilirim? 5 5 saniye. megabayt. Onda 5 megabaytsa 700'ü de 5'e böleceğim. Aydındır. Ben. Eleyecek 100'dür. Tam anlaşıldı. Evet. O 335, Aha. 336 İni gəli bildim. 335. Bu tipte çoxlu var orada. Böyle. İndi bakın uşaqlar. Burada deyir ki AA markalı neçə avtomobil nömrəsi ola bilər? Deməli bura AA'dırsa burada neçə dənə mümkün hal var? Bircə dənə. Çünki Bir. AA yaza biləcəyimiz bir dənə hal mümkündür. Elə deyil. Ben. İndi bura neçə dənə rəqəm yaza bilərik? 10 dənə. 10. 0'dan 9'a kadar. Bura neçəsini yazmaq mümkündür? 10. 10. 10. Bura neçəsini yazmaq mümkündür? 10. 10. 10. 10. Düzdür. Onda olacağı neçə? 10 vurulsun. 10 üstünde neçə? 5. 5. Mümkün hal. Aydındır. Ben. Ben. Sonra. Sonra 337 biraz karşı geldi. Deyir ki, müəllimlər ifadəsi Unicode sistemi ilə kodlaşdırılıb. Bu ifadənin yaddaşda tutduğu yerə bax. Müəllimlər ifadəsi neçə simvoldur? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə. Düzdür? Unicode ilə kodlaşdırılıbsa onu nəyə vurmalıyam? İki. Bu olacaq 20 byte. Sonra deyir ki, 32 simvolu əlifbada kodlaşdırılmış Xankəndi ifadəsini neçə dəfə yazmaq olar? Xankəndi ifadəsi neçə simvoldur? 8 simvol. 32 simvolu əlifba ilə kodlaşdırıramsa, bu 2 üstüne ne demektir? 2 üstü 5. 5. Deməli, her simvol 5 bitdi. 5'i de vururam 8'e. Eləyir ne kadar? 40. 40 bit. Bu oldu 40 bit. Bu da oldu 20 byte. Deməli, mən neçə dəfə yerləşdiyini tapmaq üçün 20 byte'ı 40 bitə enirəm. Bölürəm. 40 çarlar gelir qalır 2. 8-i də 2-yə böləndə eləyəcək 4. Anlaşıldı. Ben 338'de geldi. Ben bir de 338'e bakabilirim. 338. Aha, bakalım. Bir ki Azerbaycan'da şahsiyet vergilerinin PIN kodu aşağıdaki kimidir? Ha, böyle bir şey değil PIN kod. Düzdür. Yine öz şahsiyet vergilerine bakabilirsiniz. Burada 7 simvoldan ibaret olur PIN kod. Bunlar onluk sayı sisteminin rəqəmləri ve Latin əlifbasının 32 hərfi ola bilər. Yani orada yazılı 32 harfi olabilir. Onluk Aha. sayı sisteminin rəqəmləri Deməli olabilirse 10 dənə rəqəm, 32 dənə də hərf. Neçə dənəsi ola bilir hər yerdə? 42.
42. Deməli 7 dənə də koddur, düzdür? Olacaq neçə? Deməli birinci yerə 42-sini 42. yazmaq olar, ikinci yerə 42-sini, üçüncü yerə 42-sini, dördüncü yerə 42-sini, belə. Yani 339'dan sonrası o bazıları hesap sistemine ait idi. Bir de o sesle bağlı olan hisse var. Hansı? Sesin kodlaştırılması. Onu ben tam yaxşı başa düşmedim. Yani halledeceğim de sesin nitel. Qaydada da biraz karışık geldi. Yani. Yuxarı sesi başa düşmedim. Ne demek istiyor? Bu 42 nömrəlidir sən. Yani, o yox, qaydanın sol səhifəsində var idi, səsin kodlaşdırılması ilə bağlı. O isə biraz mənə qarışıq gəldi, o səslə bağlı olanları eləyə bilmədim. Bak ya bunu eləyək. Bir dənəsinin üstündə başa düşsən gerisi gelecek. Bak, 1 dəqiqə 4 saniyəlik ses faylı. 16 bitlik yüksək keyfiyyət ses kartı vasitəsilə kompüterin yaddaşına Yaddaşlıyız. yazılır. Diskretleşmə tezliyi de 32 kHz. Bak, həcm bərabərdir. Tezlik vurulsun. Tərtib. Tərtib bak budur. 16 bit var. Ha, bak bu. Bir de vurulsun müddet. Yani neçə saniyədir bak o. Başa düşdün. Burada tezliyin vahidi hertzdir. Tertibin vahidi bitti. Müddət də saniyə ilə. Yani başka şeylerle verende onları çevirmek lazımdır. Başa düşdün. Ben. İndi tezliyi verib nə qədər? 32 kHz. Bu olacaq 32.000 Hz. Vurulsun. Neçədir? Tərtibi 16 bit. Ne kadar müddətlikdir? 1 dəqiqə 4 saniyə. Bu da 64 saniyə eləyir. 64 saniye. Bəli, bunu vururam. İndi bu cavab aldığım cavab bitlə olacaq. Bayta çevirmək üçün 8-ə, kilobayta çevirmək üçün də 1024-ə nə etməliyəm? Vurmalıyam. Bildim mi? Benim o değeri 343'te değeri 2 megabaytlık hacme malik olan faylı gönderme sürati 512 kilobit per saniyede. Aha. Orada birinci çevirenden sonra her ikisini ya bite ya bayta getirir de. Başa düşmedim. Hansı deysen? Yani 343'de ya Üçü her eyni ikisini bayta. ölçüye getirdi. Mesela için bak. Yani en ölçüye getirenden sonra. Bak bunu kilobayta getirebilirsen 8'e bölmeyle. Ben. Bunu kilobayta getirebilirsen 1024'e vurmakla. Eyni ölçü oldu mu? Sonra böl. Ben. Onu bölenden sonra eğer ikisinin arasında alınırsa ile bir tamla alınırsa ona böyüğü götürüyor küçüğü. Böyü. Bildim ben yazabilirim. Böyle. Başka karanlık kalan yoktu ki. Aydın oldu. Ben. O zaman geride kalanları da işleyirsiniz buradan. Yaxşı. Ben. Gelen derse kadar bu bitir. Bir de say sistemlerinden 100 tane. Yaxşı. Yaxşı. Böyle. Oldu o zaman. Geceniz xeyre kalsın. Dersimiz bitirse çıxaq. Bəli, Kitap bəli, gelir çıxacağız. telefona. Geceniz Xeyre xeyir. qarşı. Sağ ol.